إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له ونشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي اللهم علمنا بما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما أما بعد. Mühterem kardeşler, ilk önce öz nefsime, sonra da sizlere Allah Subhanahu ve Taala'dan layıkınca korkmayı tavsiye ederim. Her bir hayrin evveli, başlangıcı Allah Subhanahu ve Taala'dan layıkınca korkmakla başlayır. Rabbimiz buyurur ki: "Men yettakillaha yec'al lehu min emrihi yusra." Kim Allah'tan korkarsa Allah Subhanahu ve Teala onun işlerini asanlaştırar. Ve başka bir ayet kerimede Rabbimiz buyurur ki "Vettakullaha ve yuallimukumullah." Allah'tan kim korkarsa Allah Subhanahu ve Teala ona öğreder bilmediklerini. Bugün de Allah nasip etse namazla alakadar olan bazı ehkamları hatırlamak istəyirəm. Namazın rükunlarını xatırlatmaq etmək istəyirəm. Allah nəsib etsə öz nəfsimə, sonra da sizlərə. Çünki möhtərəm qardaşlar, namazın ərkanları elədir ki, onların hansısa birini tərk etdikdə namaz batil olur. Yəni onlardan birini tərk etsək, hətta səhv səcdəsi etsək belə namaz batil olur, hətta ki onu yerinə gətirmədikcə. Və ilk öncə birincisi, el-qiyamu fi fard al-qadir. Yəni namaz qılarkən, yəni qiyamda durmaq. Yəni üzrü olmayan hər bir insana bu aiddir ki, namazı qiyam şəklində qılmaq. Xüsusən də fərz namazlarını qiyamda qılmaq, ayaq üstə duraraq qılmaq bu namazın ərkanlarından, rükunlarından birincisidir. Sonra möhtərəm qardaşlar, təkbiratul ihram və huva qavlu Allahu Əkbar. Yəni ilk təkbir Allahu Əkbar deyərək namaza giriş təkbiri deyilir. Bu da ikinci rükündür. Yəni bunu da etmək rükunlardandır. Yerinə gətirmədikdə namaz batil olur. Sonra üçüncüsü Fatihə surəsini oxumaq. Fatihə surəsini yəni bir demək olar ki, çox alimlərin rəyinə görə Fatihə surəsi rükundur və onu tərk etdikdə namaz batil olur. Və dördüncüsü, möhtərəm qardaşlar, ar-ruku'u və yəcəl rəsuhu hiyələ. Yəni, ruku etmək, yəni beli tam şəkildə, müstəvi şəklində rükuda tutmaq, yəni ruku etməyin özü rükunlardan sayılır. Və bu da namaza batil olunan, namazı batil edən əməllərdəndir ki, rükunu tərk etmək. Sonra möhtərəm qardaşlar, rəf'u minər ruku, rükudan qalxmaq. Beşincisi, altıncısı, əl-i'tidalu qaimən. Əl-i'tidalu qaimən, yəni tam şəkildə qalxmaq. Düz dayanmaq, tam qalxmaq. Yeddincisi, əs-sucudu və əkməluhu təmkin cəbhətuhu və ənfuhu və kəffeyhi və rükbətəyhi və atrafı əsabi'i qadəmeyhi min məhəlli sucudihi və əqəllu vəzəin cüz'un min kulli uzun. Yeddi əza üzərində səcdə etmək. Bu da rükunlardandır. Yəni, səcdə etmək, o da rükunlardandır. Sonra səkizincisi, ər-raf'u minəs-sucud, səcdədən qalxmaq. Doqquzuncusu isə əl-cülusu beynəs səcdətəyin, iki səcdə arasında oturmaq. Və kəffə cələsə kəfə. Və keyfə cələsə kəfə. Yəni, hansı formada oturarsa o kifayət edər. Əsas odur ki, iki səcdə arasında oturmaq rükunlardan sayılır. Və sonra sünnədir ki, müftəriş şəklində, yəni ayağını necə ki, sünnədə gəlib o formada oturmaq. Bugünkü əhkamlarımız rükunlardır və iki səcdə arasında oturmaq və onuncusu əd-duməninətu və hiyə sukutun min kulli ruknin fi'li.
Tumani ilə möhtərəm qardaşlar, hər bir etdiyimiz rükunu və vacibatı tam sakitləşərək etmək. Bu da rükunlardan sayılır. Yəni, deyək ki, səcdə etdiyimizdə tam sakitləşmək, rükudan qalxıb iki səcdə arasında oturduğumuzda və sonra qiyamda və bütün rükunları tam sakitləşərək etmək. 11-cisi, möhtərəm qardaşlar, ət-təşəhhüdül-əxir, axırıncı təşəhhüd. Bildiyimiz kimi, ikinci təşəhhüd vacibatdandır. Onu tərk etdikdə səhv səcdəsi gərəkir. Və sonuncu təşəhhüd isə rükunlardan sayılır. Və 12-cisi, əl-cülusul-ət-təşəhhüdül-əxir və təslimətin, axırıncı təşəhhüd üçün oturmaq və salam vermək. Və burada da 13-cüsü təslimətən və huva ən yəqulə marratin əssəlamu aleykum. Yəni, sonda əssəlamu aleykum və rəhmətullah sözünü demək. Yəni, bununla namazdan çıxmaq, bu da rükunlardandır. 14-cü isə tərtibul arkan kəmə zəkarnə. Yəni, 14-cüsü rükunları tərtiblə etmək. Bu da namazın rükunlarındandır, əhkamlarındandır. Və sonda möhtərəm qardaşlar, yəni bu saydığımız 14 rükunu tam şəkildə yerinə gətirməliyik ki, namazımız səhih olsun. Yəni bunlardan hər hansısa biri namazda tətbiq etməzsəniz, bunda artıq hansısa rükunun biri xələl gəldikdə namaz batıl olur. Allah qorusun. Sonra namazın vacibatları gəlir və onu da inşallah gələn dərsimizdə xatırlayarıq. Allah subhanahu wa ta'ala işdə faydalanlardan etsin. Sallallahu aleyhi ve sellem ala nəbiyyina və habibina Muhammed.